Sonra yeniden başlayaq. Yəqin ki, ekranı görürsüz. Ekranı görürsüz müəllimə. Burada indi biz relativ pronomun haqqında testlər işləyəcəyik. Bir dənə ümumi tez-tez oxuyum, sonra rahat bir şəkildə başlayaq. Çünki bəzi müəllimlər keçən dərs qoşulmamışdılar. Ona görə də yəni bunları deməliyəm. Ümumiyyətlə, yəni ki, biz which ilə that-ın arasında qalanda, yəni ki, baxaq görək, deməli that mi verək, which mi verək, deməli nələrə fikir verək. Sifətin üstünlük dərəcəsində, törənən bəzlikləri, sim, saçdı, bunları əzbərdən bilin, əzbərdən. Ordinal numerals'da, quantifiers, quantifiers'larda nə daxildir, old da daxildir, set da daxildir. Bunlardan sonra which qoymuruq, bunlardan sonra nə qoyuruq? Əlbəttə ki, nə qoyuruq? Zət qoyuruq. Yəni ki, bunlardan sonra biz həmişə zət qoyuruq, which-i qoymuruq. Sonra, boşluqdan sonra fail varsa, bax bunları atmışdım sizə, yəqin ki, öyrənmişsiniz. Boşluqdan sonra nöqtələrdə, nöqtələrdən sonra fail varsa, 3 dənə deməli nə gəlməlidir? Pronom gəlməlidir, relativ pronom gəlməlidir. Orada variantlarda başınız qatışdırmayın, hər şeyə baxmayın. Baxdınız, gördünüz ki, boşluqdan sonra fail varsa, nəyə baxırsınız? Who-ya baxırsınız, which-ə baxırsınız, z-ə baxırsınız. Canlıdırsa who qoyursan, cansızdırsa which qoyursan. Başa düşdünüz. Sonra, virgüldən sonra zət olmaz. Konkret bir şəkildə yadınızda qalsın. Virgüldən sonra zət olmaz. Sonra, boşluqdan sonra isim varsa. Bax, burada müəllimələrin ən çaşdığı bir şeydir. Biz demişdik ki, müəllimələr, iki isimin arasında biz hansı relativ pronounu qoyuruq? Səsiniz açsın deyin. Huzu qoyuruq. Bir də görürsünüz ki, başlanğıcında isim var, düzdür. Nöqtələrdən sonra ismin qarşısına gətirirlər, necə deyim, isim qoyurlar. E-ənlə verirlər, Z-ənlə verirlər, Hör-ənlə verirlər, His-ənlə verirlər. Baxın, onda biz, mənim sualıma cavab verin, ekrana baxmayın. Onda siz bu ismi, elə bir ki, əvvəlində də isim var, nöqtədən sonra da isim gətirib. Amma isminin qarşısını determin qoyub, da, o Z qoyub, E qoyub, N article qoyub, nə bilim, possessive adjective qoyub. Biz onda huzu veririk, yoxsa vermirik? Məllim, məncə vermək olmaz axı. Huz yiyərik əvəzliyi kimi, ondan sonra isimi birbaşa götürməlidir. Bəli, huzu qəti şəkildə verməyin. Deməyin ki, müəllimə demişdi ki, iki isim gətirdi də, iki isimdir də, nə olsa bu da isimdir də, gətirmələ bunu huzu qoymaq. Xeyr, əgər nöqtədən sonra ismin qarşısında determinlər varsa, e-di, əndi, z artikılda pozitiv adjektivləri gördüsə, nə olmalıdır? Huz olmalı deyil. Onun qarşısındakı cansızdırsa, which qoyacaqsan, canlıdırsa, whom qoyacaqsan. Artıq da gətirib sən huzu qoya bilməzsən. Niyə görə qoya bilməzsən? Artikl olur. Əgər artikl olmasa düzdür. İkisinin arasında rahatlıqla sən huzu qoyacaqsan. Bax, bu da ən vacib qaydalardan biridir. Bu yadda qalsın. Boşluqdan öncə isim. Virgül isim varsa. Nə başa düşdünüz ki? Boşluqdan öncə isimdir. İsim. Virgül isim də varsa, deməli, of which cansızlarla veririk, sonra isə ya da of whom cansızlarla veririk. Bunları bilirsiniz, bu normal qaydadır. Boşluqdan öncə söz önü varsa, bax, keçən dərs dəfələrlə, bax, bunu dedim, bax, bu test işləyəndə dəfələrlə dedim ki, əgər boşluqdan sonra, boşluqdan öncə söz önü varsa, söz önlərini tanıyırsınız da, prepositionlar gəlsə, 3 dənə relativ pronounla baxırsınız. Hansılara baxacaqsınız? Huma, viçə, huza. Əvvəlində cansızdırsa, viçi gətirib qoyacaqsan. Əvvəlində canlıdırsa, humu gətirib qoyacaqsan. Əgər iki isim varsa, deməli, nə gətirib qoyacaqsan? Huz qoyacaqsan. Ümumiyyətlə, siz, deməli, söz önü gördüsə, 3 dənə relativ pronomun haqqında düşünün. Başqalarından başınızı yormayın. Hum olacaq, huz olacaq, bir də ki, viç olacaq. Birisi isə viç cansızlarla da, hum canlılarla da, iki isim arasında da nə gəlir? Huz gəlir. Bunu da bildik. Boşluqdan əvvəl kontvars varsa. Baxın, boşluqdan əvvəl kontvarlər varsa, sandı, nandır, rəqəmdir, bax, bunlar hamısı kontvar deyirik də və oflu ifadə gəlməlidir. Kontvarlər varsa, boşluqdan əvvəl kontvarlər varsa, biz bunu oflu ifadə gətirməliyik. Deməli, cansızdırsa yenə də of which veririk, ondan sonra canlıdırsa of whom veririk, özündən sonra isim varsa da of
huz veririk. Eynən, bax bunu net kimi yadınızda qalsın, preposition kimi. Preposition da biz nələr verdik? Which-i verdik, whom-u verdik, huzu verdik, düzdür. Bax bu kontvarlarda gələndə, deməli biz artıq orada of-la veririk. Necə ki, preposition gələndə of-suz verdik, düzdür, which verdik, whom verdik, huz verdik. Amma kontvarlar gələndə biz artıq bunu of-la veririk. Yenə də cansız olanda which-lə veririk, of-which veririk, canlı olanda of-whom veririk, özündən sonra sonra isim gəldəndə isə of huz veririk. Bura kimi aydındır. Boşluqdan əvvəl məkan bildirirsə, məkanlıq varsa da, deməli biz əgər bir də tam cümlə nə deməkdir? Bax keçən dərsdə də dəfələrlə təkrarladım. Müfradəsi xəbəri olan cümlə. Bəli, ümumiyyətlə tam cümlə istəyir. Tam cümlə nədir? Mübtədası gəlmədi, xəbər gəlmədi. Dolğun şəkildə səndən cümlə istəyir. Hansılar? When-di, where-di, why-di. Bunlar səndən nöqtədən sonra dolğun cümlə istəyir. Dolğun. Dolğun deyəndə mübtədası da olmalıdır, xəbəri də olmalıdır, hər bir üzvləri olmalıdır. Deməli, burada boşluqdan əvvəl məkan bildirirsə, orada tam cümlə, bir də bax ona pişir verin. Tam cümlə varsa, məkan ifadə edən söz varsa, məkan ifadə edən söz. Məsələn, bir də görsən ki, bir də məkan bildirən sözü qoyur. Aha, bir də ki, biz həmin o cümləni Z ilə əvəz ediriksə, Z ilə. Məsələn, deyirəm ki, falan yerə getdim, harada, orada nəsə bir tədbir idi, nə idi? Orada da sualına cavab verirsə, Z ilə əvəz edə biliriksə, deməli biz nə qoyuruq fikirləşmədən? V-yə qoyuruq. Oldu mu? Yəqin ki, bura kimi aydındır. Bunu keçən dərsi tam göstərməmişdim. Çünki dedim ki, biraz söz soruşaram. Bax da gördüm ki, az müəllimələr qoşulub. Amma indi bu dəfə indi bunu tam göstərirəm ki, indi testlərimizi rahat bir şəkildə, necə deyək, çünki bunları onsuz da mən siz atmışdım. Yəqin ki, baxmışsın, amma inanmıram, bəzilərin baxmayan oxşuyurdu cavablarınızdan keçən dərsdən bildim. Mübtəda yox, xəbər gələrsə, mübtəda yox, xəbər gələrsə, deməli, which olacaq. Baxın, bu nədir? Bu V-nin ardı da. Yəni, demin ki, bu cümlə hardan göydən düşdü mü? Hardan mı düşdü? Deməli, biz V-ni, biz cümlə gəlirsə, V də ola bilər, which də ola bilər. Baxın, orada sənin tərcüməsinin hansı ki sual da verə bilərsən. Amma artıq o Z-yə ifadəsini verirsənsə, o heç V-ni gətirib qoyursan. Amma V-yə özündən sonra yenə deyirəm, dolğun cümlə istəyir. Amma bəzən də bu bir də görürsən ki, müftədə olmur, xəbər gəlir. Artıq biz orada which olacaq. Boşluqdan sonra müftəda yoxdursa, baxın, müftəda yoxdursa, boşluqdan sonra müftəda yoxdursa, V-yə olmaz. Nə gətirib qoyacaq, which qoyacaq. Which-i də çelə belə gətirib qoymuruq, ha. İndi bayın da oxuyacaq. Which-i də olduğu kimi gətirib qoymuram. Əgər V-nin yerində işlədirəmsə, deməli, mən burada onun əvəzində nə qoya bilərəm? Bax, on which, in which, at which. Necə ki, məsəl üçün, in, in, which, year veribsə, həmişə biz bilirik ki, preposition kimi in-lə istifadə olunur da, in, year-dir, sonra at noon-dur, at night-dir. Həmin o preposition-ı gətirib, which-in önünə qoyuruq. Yəqin ki, anladınız. Deməli, bir də təkrar edirəm. Və-yə varsa, və-yə. Və-yəni gördünüz ki, cümlədə yoxdur. Həm də mübtəda yoxdursa, deməli, biz alında artıq hara qaçırıq? Which-ə qaçırıq. Which-də də mübtəda olmayandan sonra biz which-ə qaçırıq. Tam dolğun cümlə varsa, əlbəttə ki, mən burada və-yəni götürəcəm. Amma baxıram, görürüm ki, mübtədam yoxsa which verirəm. Which-i də o zaman verirəm ki, tək başına gətirib, yalqız başına onu gətirib qoya bilmərəm. Əgər onu və-yəni yerinə qoyuramsa, onu prepositionlar ilə qoyuram. Onu which qoya bilərəm, in which qoya bilərəm, at which qoya bilərəm. Bax, bu formada işlənir. Zaman ifadə edən sözdən sonra mübtəda xəbər varsa, baxın, zaman ifadə edən, bu rahatdır, bunu baxan kimi, zamanı görən kimi, sözdən sonra mübtəda xəbər varsa, when xəbər varsa, nə olacaq? Which zət olacaq. When yoxdursa, bax, yenə də deyirəm, when yoxdursa, elə bil ki, which nədir? When-lə, deməli, when-i əvəz edir. Əgər mübtəda olmayanda, mübtəda, biz özümüzə bundan qabaq dedik ki, when-di, və-yədə tam cümlə istəyir, tam dolğun cümlə istəyir. Bax, burada da və-yədə dedik ki, mübtəda yoxdursa, biz onun əvəzində nə gətirib qoyuruq? Gətirib qoyuruq, which qoyuruq, amma prepositionlarla. When-də də cümləmizdə mübtədamız yoxdursa, deməli, biz onun əvəzində mübtəda xəbər varsa, amma biz xəbər varsa, amma mübtəda yoxdursa, biz onun qarşısına nə qoyuruq? Which set qoyuruq. Bax, when yoxdursa, onun əvəzində nə qoyuruq? On which qoyuruq. Günlərin qarşısında biz nə bilirik ki, prepositionları ondan işlədirik. Aylardır, illərdir, hansı prepositionları işlədirik? İnlə işlədirik. Bax, gətiririk, in which qoyuruq. Ondan sonra
Saatlar da həmişə prepositiondan nə istifadə edirik? At-lə istifadə edirik. Gətirik at-lə qoyuruq. Müddət bildirirsə during which we qoyuruq. Yəni bunu onların prepositionlarına uyğun qoyuruq. Da özümüzdən gətirib iti, əni onu özümüzdən qoymuruq ha. Yəni ona uyğun qoyuruq. Yaxşımı? Sonra deməli axırıncı hə boşluqdan öncə əsas ümumiyyətlə reason daha çox bu necə deyim nöqtələrin əvvəlində verilir. Ümumiyyətlə reason sözləri varsa why ən çox yenilər qoyuruq why qoyuruq. Yəni onun səbəbini soruşur. Sonra tərcümədən onu bilirik. Boşluqdan öncə mənədir, where to place the point, the process, the string, condition sözləri varsa in which və yaxud da ki where-ə də qoyuruq. Bunlar ümumiyyətlə hardan yazmışam o daha çox bu sözlərdən istifadə edən yerlər götürüb yazmışam ki, yəni birdən qarşınıza çıxsa, yəni ümumiyyətlə fikirləşməyin. Yəni bu iki dənə nə haqqında, bu relative pronoun haqqında fikirləşin. Sonra means, the step, the process, the by which, through which, yəni bunlarla verə bilirik. Bura kimi aydındır. İndi başlayaq testlərə. Testləri necə işləyirik? Necə ki, bax, bundan qabaq demişdim ki, testis. Yəni ki, müəllimələrə müraciət edirəm. Çünki keçən dərs yetərincə yəni anladınız, başa düşdünüz. İndi bu dəfə də rahat bir şəkildə inşallah işləyəcəksiniz. Məncə heç bir probleminiz olmayacaq. Keçən dərs biraz gördüm ki, ləngimə var, amma ortada düzəldi. Ortada düzəldi, amma indi olmamalıdır. İndi ekranda paylaşdım. Aha, ekranda paylaşdım. Deməli, bir 3-4 saniyə vaxt verirəm. Mən bir dənə olar söz soruşum. Bəli, buyurun. Bu, yəni, hansısa test kitabındandır, Gülşən Anardan, yahasındansa, yoxsa özünüz... Yox. Bunlar ümumiyyətlə 7-sinin testləridir, Türk testləridir. İrəmdir, 7-sidir. Elə bildim, var, necədim kitabdan baxım, ona görə. Məlumə, 36 cavabını deyə bilərəm mən. Nöqtələrdən sonra xəbər gəlibdi, who olar orada ancaq. Müddadər rolunda who iştirak eləyir. Ancaq xəbər gəlirsə, ancaq biz who-nu işlədirdik. Ancaq xəbər gəlirsə, biz ancaq nə işlədirdik, who-nu işlədirdik. Yox, bir də burada explore sözü var. Araşdırmacı sonra görə, explore-a görə which də götürəb. Araşdırmacı da canlı isimdir. Mən nə deyirəm ki, mən demirəm ki, ümumiyyətlə yanlışdır. Sizə nəyinizə sizə dedim ki, siz dediniz ki, özündən sonra xəbər varsa ancaq yəni who olmalıdır. Mən də sual verirəm ki, baxın, xəbər gələndə biz hansı pronounlar haqqında fikirləşməli idik? Which, müəllimə, which. Who, bir də which-i götürüb, zəhlə götürə bilərdik. Who əgər yoxdursa, bizdən zəhv götürürdük. Who-dur, which-di, zəhv. Bak, üçün haqqında fikirləşirik. Who-dur, which-di, zəhv. Sonra ikinci baxıram, ikinci tərəfdə. Nöqtənin əvvəlinə baxıram. Nöqtənin əvvəlinə baxıb görürük ki, araşdırmacıdır, insandır. Yəni, cansız deyil ki, düzdür. Cansızsa. Aysa, deməli, mən burada nə götürəcəm? Yəni, ümumiyyətlə, baxın, bu 36-cı testdə baxanda ilk dəfə baxsınız. Gözünüz ki, nöqtədən sonra fail gəlir. Nöqtədən sonra birbaşa fail gəlirsə, who gəlir, which gəlir, z gəlir. Baxıram, görürüm ki, burada iki variantı üzərində işləməliyim. Ana yerin, obrələri avtomatik silirəm, baxmıram, başınızı yormayın. Sonra baxırsan, nöqtənin əvvəlində cansızsa, which qoyursan, asan şəkildə, çox rahat bir şəkildə. Canlıca bunu qursa. Baxıram, görürüm ki, explorer nədir araşdırması? Araşdırması da insan olduğuna görə əlbəttə ki, mən ona qoyulub qoyacam. 36-da olacaq variantımız A variantı. Görürsün, necə qısa müddətdə 3 saniyə, 4 saniyə sizin vaxtınızı aparır. Deməli, Vəfa müəllimə, 37-nə buyursun. Hansı müəllimə müraciət edirəm? Testdə cavablarını oxusunlar, başlayaq ki, çünki testlərimiz çoxdur, çox testlər hazırlamışam. Yəni, istəyirəm ki, dərs müddətini tamamısını işləyək. Ya siz de öz üzerinizde baxın da orada. Rafa Mehmet buyurun. Veya. Aha. Niye göre veya oldu? Müəllimə düz deyirsiniz. Veya'da. Niye göre veya oldu? Burada yer, məkan bildirir. Meksika'da. In Meksika. Ve birden central address var.
Aha, burada həm də düzdür, məkan bildirir. Məkan bildirəndən sonra da özündən sonra dolğun cümlə də gəlib. Intercities were built. Yəni burada qarşısına gəlib ki, pyramidas, places, temples. Yəni orada ümumiyyətlə orada deyir ki, nələr tikilirdi. İnsan özü burada passive voice-da verilib. Were built. Nə olsun ki, passive voice-da versə də, yəni burada ümumiyyətlə məkanlıq bildirir. Harada biz Z-yə sualına cavab verirsə, artıq biz düşünmədən burada nə götürməliyik? Məkanlıq bildirir. Məkanlıq bildirənə görə də keçirik ikinci tərəfinə. İkinci tərəfinə baxırıq, görürük ki, nədir? Dolğun cümlədə mübtədası da var, xəbər də var. Həm də ki, burada Z mənasını da bildirir ki, harada piramidalar, nələr tikilibsə, harada, orada. Z sualına da cavab verirsə, biz düşünmədən biz nə yazmalıyıq burada? Əlbəttə ki, V yazmalıyıq. Burada V, necə deyim, zamanlıq bildirmir, which-dir, cansızlıqdır, zəddir, var, yəni bunları heç düşünməyə ehtiyac yoxdur. Yaxşı mı? Yəni, rahat bir şəkildə tez-tez tapmaq olur. Ayda müəllimə, 38. 38-də deməli, biz baxırıq the remain sözünə. Remains qalıqlardır da. Hansı ki, o dalınca da səng sözü gəlir, batmaq sözü. Fiil gəldiyinə görə biz orada da qoymalıyıq which. Which səng. Qalıqlar hansılar ki, batmaqdır, hansı ki, which orada olmalıdır. Aferin. Ümumiyyətlə, yəni burada qalıqlardan söhbət gedir. Qalıqlardan söhbət gedirsə, qalıqlardan söhbət gedirsə, özündən sonra da birbaşa xəbər gəlibsə, mən heç nə düşünmədən viki gətirib qoymalıyam. Çünki viki də bilirəm ki, nələrlə işlənir, cansızlarla işlənir. Rahat bir şəkildə bax, belə bir tapıraq. Çox sağ olun. Nəzakət mənim, 39. Ümumiyyətlə, relativ pronom da retrokritik hallarda tərcümə lazımdır. Burada tərcümə ehtiyac yoxdur. 39. Do you believe there will be a time all nations live in peace? Demək, burada çal cümləsi olduğuna görə Yox, onlara baxmayın. Onlara, suala baxmayın. Sizi, necə deyim, fikrinizi yayındıracaq. O yöndə getməyin. Aha, nöqtənin əvvəlinə baxın, sonrasına baxın və onlara baxın. Əvvəlində isim verilib, cansızdır da. Ona görə də mən ilə gəlir ki, burada which olar da. Məlum, mən deyə bilərəm cavabım. Bir dəqiqə. 39-da nə dediniz Nəzakət müəllimə? Məncə burada which olmalıdır. Which deyirsiniz. Sonra kim nə deyə bilər? Məlum, mən deyirəm. Burada deyə bilərəm. Bəli, bəli. Burada Z-yə var. Z-yə var müəllimə. Cümlədən də nöqtələrdən də sonra mübtədəsi xəbəri var, dolğun cümlə var, V-yə qoymalıyıq bura. V-yə. Sonra kim nə deyə bilər? Sonra kim nə deyə bilər? Onlar mən deyim. Orada Z yeri bildirmir. Ora Z-ri Z-ra ifadəsi var. Onun gələcək zamanda. Z will be. Orada zamanı bildirir. Orada etan when all nations live in peace. Elə bir vaxt olacaq mı? Nə vaxt ki bütün... Bilirsiniz, müəllimə keçən dəfəki dərsin mən onun izahına baxmışdım rekorduna. Orada qeyd etmişdim nöqtələrdən. Hə, nöqtələrdən sonra amma qeyd etmişdim onu. Mən səhv başa düşmüşəm. Yox, yox, nöqtədən sonra mən demişdim. Ayda müəllimə düz yanaşırsınız. Fikrinizi axıra kimi çatdırın. Hələ ki biz gedirsiniz. Aha. Mən səhv başa düşmüşəm. Ona görə Ayda müəllimə bəli, time söz olduğuna görə orada zamanı bildirir də. Ona görə nə qoymalıyıq? Ben müəllimələr, burada çaşmayın, burada çaşması bir şey yoxdur ki, mən onu nöqtədən sonra demişdim ki, Z-yə sualına cavab verirsə, Z-yə sualına cavab verirsə, hə, onda biz onu nə yazırıq? Həm də ki, burada məkanlıq yoxdur, hə, səndən time-dan gedir, səndən ağzında yəni baxan kimi time-ı görürsən, vaxtdan zamandan gedir, vaxtdan zamandan gedirsə, mən niyə beynim qarışdıram, gətirirəm mən burada, məkanlıq bildirmir axı burada, time nədir, vaxtdan zamandan bildirir. Etam olduğuna görə də mən nəsə gətirəm, qoyuram. Əlbəttə ki, VM-i qoyuram. Yəni ki, fikrinizi hərdən də bir də şey olanda çox şeyə getməyin. Yəni, nöqtənin nə sualına baxın, nə heç nəcə, nöqtənin əvvəlinə baxın, sonrasına baxın. Bəzən tərcümə istəyir, bəzən. Elmira müəllimə, bəli, bu 39-a düzgün variantımız C variantı oldu. Elmira müəllimə, 40. Bəli, müəllimə, burada viç olacaq.
40'da niyə görə biç olacaq? Çünki müptadədir, əvvəl müptadədir, kiyamə müptadədir, ona görə biç olacaq. Müəllimə, biz nöqtənin əvvəlinə baxırıq. Nöqtənin əvvəlinə baxalım. Nöqtənin əvvəli canlıdır mı yoxsa cansızdır mı? Canlıdır mı yoxsa cansızdır mı? Canlı. Ay sağ ol. Özünüzə baxın. Siz ki canlıdır. Bir dəqiqə, bir dəqiqə mənə xahiş edirəm. Baxın, canlıdırsa, canlıdırsa Elmira mən yox, bir dəqiqə bir dənə fikrimi tamamlayım. Əgər canlıdırsa, mən viçi necə gətirə bilərəm? Viç cansızlarla işlənir axı. Canlı oldu, canlı oldu. Deməli, mən burada nə edirəm? Bax, viçi çıxıram, cansızlarla işlənir. Veni çıxıram. Ven burada ümumiyyətlə zamanlıq bildirir mənimlər. Xeyr, bildirmir. Halını nə demişdim? Keçən dərs demişdim. Halını nədən sonra gəlir, nədən sonra gəlmir? Kim deyər? İsimin önündə hal olmaz. Afərin, ismin özündə hal olmaz. Görürük ki, burada nə var? Halını ümumiyyətlə gətirə bilmərəm. Çünki gözündən qabağında nə var? İsim var, kiyəmə var, düzdür. Bu da getdi. Sonra burada da nə gəlir? Deməli, burada elə fikirləşmədən elə mən 40-da nə götürürəm? Hum götürürəm. Heç o birləri nə isə ümumiyyətlə başınızı da yormayın. Baxırsınız, görürsünüz ki, nədir? Bu canlıdır, düzdür. Canlı olandan sonra siz o birsilər haqqında fikirləşməyin. Humdan hus haqqında fikirləşin, düzdür. Baxırsınız, özündən sonra da görürsünüz ki, isim yoxdur. Düzdür, isim var. Necə isim var? Bax, bu da bu yaxşı sualdır. Bax, burada müəllimələr, əgər mən belə bir test hazırlasaydım, bura bir dənə də hız qoyardım. Hız qoyardım. Hız qoysaydım da, hınla hızın arasında qalacaqdınız. Bəs hızı niyə götürməyəcəkdiniz? Hızı niyə götürməyəcəkdiniz? Çünki müəllim, isimin qarşısında deyək. Aha, bəli, ikinci tərəfin ismin qarşısında kontvars varsa, ed, an artikldir, the artikldir, possessive adjektivlər gördünüzsə, qəti şəkildə onun huzu gətirib qoymursunuz. Nə qoyursunuz? Whom qoyursunuz. Yəni, whom da ki, canlıdır da. Yəni, 40-da bizim düzgün variantımız nə oldu? Yəni, A variantı oldu. A variantı oldu. Ay, sonra, yəni testlərimi çoxdur müəllimələr, narahat olmayın, yəni hamınız iştirak edəcəksiniz. Deməli, 40-da qalmışdıq da, düzdür. İndi 42. 42-yə, Nərminə müəllimə buyursun 42. Bəli, müəllimə, buradayım. Şu qaydanı yazırdım. Sizə çox asan düşdü. Çox asan. Mən deyirəm, görüm işləyə biləcəm, ay müəllimə. Oceans and Seas. Salt Water-dir. Bir də Cover About. Yox, siz 42-ni oxuyun. 42-nə, 43 oxuyursunuz siz. 42-ni? Bəli. I won't accept your homework unless you can provide a good reason. Bu da isimli yaxşı bir səbəb. You haven't handed it. Mən provide nə idi? Yadımdan çıxıb deyə cümlənin tərcüməsini yadımdan çıxıb. Mən qəbul edirəm. Relativ pronounda tərcümə yoxdur. Yenir sənə provide-ı. Orada bir... Ay, müəllimələr, vaxtınızı... Gözümüzün qabağındadır. Bir dəqiqə, aydınlən. Burada tərcüməni yığışdırın, atın bir kənara. Bəzən lazım olur, bəzən. Siz ümumiyyətlə cümləni də oxumuyun. Cümləni oxumağa da test edəcək. Reason isimdir, cansızdır da. Yox, müəllimə, orada səbəbdir də, reason, why ilə gedir də. Baxın, bundan qabaq. Reason-ı görən kimi, why götür də. Reason-ı nə deyirəm? Bax, 3 dəqiqə bundan qabaq demişəm ki, reason, bax, deməli, onda mənim atdığımı oxumamışsın, sadə izdir müəllimələr. Mənə oxumuşam, hepsi nəsə bugün, ki, kim olmuşam, keçən dəfə yaxşıca cavab verirdim, bunu açatmadı bu cümlə. Deməli, mən baxın, buna nə qədər vaxtınız gedər? Bax, bu testdə baxanda nə qədər baxdınız gedə. Reason-ı görən kimi mən nə deyirəm ki? Reason-ı görən kimi gətirir. Why-ı gətirir. Why olacaq. Nə cümləni oxu? Nə cümləni oxu? Siz oturuz. I want expert your homework analysis. Oxuma. Ehtiyac yoxdur. Oxuma. Vaxtın gedir sənin. Oxumağa ehtiyac odur. Reason-ı gördünüzsə, why gətirir. Görsən sənin testdə bir saniyə vaxtın gedir.
fikirə qap öbürü testləri vaxtını saxladı. Burada boş-boş bunları oxumayın. Tərcümə etməyin. Olmaz. Deyirəm ki, bəzən lazım olur. Bəzən. Amma ki, burada ancaq yuxucuları ilə tapırsan da, nədən sonra nə gəlir, nədən sonra gəlir, gəlir. Konkret burada düsturda. Reasonu görürsən, vay gətirib yapışdırsan, başqa şeyə baxmırsan. Yaxşı mı? Ya duzdan çıxmasan. Reason gördünüzsə, vay gətirib qoyursunuz. 43-43 oxusun deməli, pərişan müəllimə. Pərişan müəllimə. 44-ü də əfsanə müəllimə hazırlaşsın. 43. 43 pərişan müəllimə. Biraz tez-tez oxuyaq. Mən 43-də 43 baxdım. Burada mən A variantını götürürəm. Çünki deməli A variantı. Niyə görə? Aha. Deməli, huz canlılara aiddir. Burada deyir, duz ilə, yəni su səhti 71%-ni təşkil edir. Duzlu sudan söhbət gedir də. Aha. Bizə indi maraq dedin, nə qədər faiz var. Aha, deməli, huzu çıxdın, dediniz ki, canlılarlandır. Düzdür, sonra nəyə çıxdınız? Sonra burada, deməli, zətə çıxıram. Zətdən sonra müftədə olur da, düzdür, müəllimə. Yəni, isim. Müftədə olmur. Dedim ki, birbaşa xəbər gəlirsə, who gəlir, which gəlir, zət gəlir. Aha. Sonra və məkanı bildirir. Zətin başı, zətin ümumiyyətlə üstündən ikiz çəkəyi, ümumiyyətlə tağılırsa. Sonra zaman, məkan bildirir. Ona görə onu götürmədik. Bir də ki, 71 İndi siz deyirsiniz, pərşəmbə, siz deyirsiniz ki, veya da düzdür, veya. Aha, burada məkanlıq nə idi ki, duzlu suyun nəyi məkandı ki, duzlu sudan danışırdı, yəni duzlu suyun nəyi, harada siz onu məkanlıq gördünüz, harada siz ondan sonra dolğun cümlə gördünüz, harada siz fərqə də görürsünüz. Kim deyər? Kim sakitçə əlin qaldırır? Vəfa müəllimə, əlin qaldırın. Vəfa müəllimə, buyurun. Bax, kim əlin qaldırsa səs olmasın da, onun səsini söylesin. O və aid heç nə yoxdur. Burada məkanlıq bildirən heç nə yoxdur. Mən belə fikirləşirəm ki, iki isim varsa huz olmalıdır. İki isimin o bir isim hardan tapdınız? Məlumə deyə bilərəm. Gözlüyün. Salt water duzlu su cansızdır. Cansızdı zətlən əvəz eləyib xəbəri vurmaq olurdu. Onun cür də cavab Y variantıdır. Afərin. Onu hansı müəllimə deyildi? Təranə müəllimə. Bəli. Çünki mən dərsdə repertuar da baxmamışam. Amma mən belə bilirəm ki, V və V-dən sonra baxmamısınız. Niyə görə baxmamısınız? Yaxşı sual. Mən qızımın xeyir işi var deyib, mən biraz baş qarışıqdı. Mümkün qədər çalışmaq üçün belə dərslərdə. Mən belə bilirəm ki, V və V-dən sonra mütləq xəbər olmalıdır. Huzun hər iki tərəfi, bir tərəfi artikllı da olar, xüsusi isim də olar. Digər tərəfi artikılsız istənilən ümumi isim olar. Vayın, və yaxud da düz reason olmalıdır. Yeni mübtədə xəbər, zətdə amma. Bir də ki, imini reason-da, yəni ancaq reason olmayanda da olur, artıq onu sadəcə tərcümədə tuturur, yəni iminizin reason-ları axtarmayın. Deməli, biz deyirik ki, cansızlar. Məlumələr, cansızdırsa, cansızdır. Biz burada neyirik? Yəni ki, viçə baxırıq, zətə baxırıq. Baxıram, görürəm ki, duzlu sudan söhbət gedir. Mən burada huzu çıxıram, burada zamanlıq bildirmir, məkanlıq bildirmir, veni də çıxıram, veni də çıxıram, vay da ümumiyyətlə cümlə uyğun gedirmir. Nə bilim, ölkənin dünya üzərində neçə faizin su tutur, nə olur? Burada yəni səbəb yoxdur, bir nəticə yoxdur. Bir də ki, biz deyirik ki, nöqtədən sonra birbaşa feil gəlirsə, viçdir, zətdir, huya baxırıq. Cansızdırsa biz nələrə baxacaqdıq? Viç nəzədə? Viç də olmadığına görə mən nə gətirəm? Zəti görürəm. Bir də ki, bir müəllimə hansı deyir ki, siz deyimiz ki, iki isimin arasında. Burada cover isimdir müəllimə. Cover nə vaxtdan isimdir. Burada feildir. Feildirsə biz avtomatik nəyə götürməliyik? 43-də düzgün variantımız bizim olacaq. Y variantı zətba çaşmayına özünüzü çaşdırırsınız. Çaşmayın. Qəti surətdə burada çox, çünki çox rahat mövzudur. Özü ki, imtihanda da ki, düşəsi bir suallardır. Necə bu tipli sual
suallar düşəcək. Yəni düşür də, yəni relativ pronomları özü nəyin içində salırlar? Budaq cümlələrin içində adjektiv klozisdir. Yəni onsa eyni şeydir. Adjektiv klozisdir verirlər ki, sən burada bunları tapmazsan. Rahat bir şəkildə də ki, tapacaqsınız. Orada adi ipucuları var. Da o ipuclarına qədər ayrıca da yazıb atmışam sizə ki, yəni bunlar bu indi sizə göstərdim ya onu ki, bəlkə o bu qədər müəllimələrdən çox az faiz onu oxuyub. Ona görə onu ekranda göstərdim ki, heç olmasa evdə baxmırsınızsa, burada baxın, ona görə də tez rahat işləyin. Əsana müəllimə, 44-ü buyurun. Müəllimə, burada zət olmur, çünki vergülə görə. Mən burada V-yə almışam, V-yə arasında. Çünki ondan sonra müftədə xəbər gəlirdi. How da ki, how'dan sonra əvvəl deyir isim gəlməz. Huzdan sonra da huzdan əvvəl də isim gəlməz. Daha orada isim yoxdur. Sizin cavabınız nədir? Mən cavabım A'dır. A variantı. 44-də A variantıdır. Evet. Bəs hansı başqa müəllimələrin variantı nədir bu 44 barəsində? Müəllimə, orada V-ni yazmaq olar, çünki söhbət qərbi şeydən gedirdi, qərbi Afrika tarixindən. Ardakı sonra yazıçılar ilk dəfə yazılı rekordlarını etdilər. Harada sualına cavab verirsə, orada, harada, ona görə də V-ni qoymaq olar. Müəllimə, orada indi hansı deyir? Coğrafiyanın birinci dəfə deyir hansı coğrafiya? Yox, müəllimə. Orada vergül olsa da düzdür, zət qoymuruq. Amma thousand gəl bax, one thousand miqdar sayı gəlib. Ona görə də zət olmalıdır orada. Müəllimə, zət işləmir axı. Zət gətir sürətlə işləmir, Aygün müəllimə. Düzdür, müəllimə. Demişdiniz, vergüldən sonra zət olmaz. O qaydanı bilirəm. Bəs bir daha bayaq izah elədiniz ki, miqdar saylarından sonra olaraq vergül zəti var. Orada vergül var deyə zəti qoymuruq, elə mi müəllimə? Bəli. Hə, yəni məncə onun aydın oldu. Hansı rekordlar yazılmışdı birinci dəfə deyir coğrafiyanın, elə deyil? Dəqiq bir dənə cavab deyin. Zaman varsa, Zeyyə var. Baxın, bir dəqiqə. Hamısının sözünə qulaq asın. Van sözün, yəni bunun qarşısındakı Zeyyərdən söhbət gedirdi, ildən söhbət gedir. İldən söhbət gedirsə, yəni zaman var da. Mən bu cümləyə baxan kimi nəyi görürəm? Nə görürəm burada? Yəni zaman görürəm, düzdür? Yəni cümləyə baxan kimi yer axtarmıyorum. Artıq siz burada yəni ki zamanı görürsünüz, Zeyyəni görürsünüz. Zeyyə varsa, biz nəyə baxmalıyıq? V-nə baxmalıyıq, düzdür? V-nə baxmalıyıq. V-də yoxdur. Bunla, deyəm, bir dəqiqə müəllimələr, ven yoxdursa, bax, kim mənə deyə bilər düzgün dolğun cavaba, yəni ki, tərziyələrinizi dinləyək. In which müəllimə onda. Ven olmasaydı, nə deyim? Ven olmasaydı. Veni görmədiksə, bir dəqiqə xaç edirəm, səsləri bağlayın, aləm qarşıdır bir-birinə. Veni görmədiksə, deməli burada. D var yandı. V-ni görmürsünüzsə, deməli burada həm də özündən sonra dolğun cümlə yoxdursa, mübtədası, xəbəri, əgər dolğun cümləni tapmırsa, amma burada mübtədası da var, xəbəri də var, bu heç bunu qoyuruq kənara. Cümlədə gətirib sənə V-ni verməyəcəksə, artıq biz burada V-ni nə əvəz edirdi müəllimələr? V-ni nə əvəz edirdi? İn viç, özdə viçi tək şəkildə götürmüyünə, sözönlü viçi götürən. Bu in nəyin inidir? Bu indillərin qarşısında olan indi. Ay, sağ ol. Mən burada on which deyə bilmərəm. On which niyə deyə bilmərəm? Çünki year sözü nəyinə düzəlir? In year deyirik. Həmcə prepositionda keçəndə də həmcə year-in qabağına preposition qoyadı, in qoyuruq. Düzdür. Amma müəllimə, orada dəqiq tarix göstərilsəydi, on which deyə bilərdik, eləmi?
Bəli, bəli, saat olsaydı ətviç deyəcəkdin. Sonra ümumiyyətlə sən onu isimin qarşısındakı söz özünü ilə uyğunlaşdırırsan. Afternoon olsaydı nə olacaqdı? Yəni ki, günün hissələrinə uyğun, yəni özünün prepositionları olacaqdı. Saatdan olsaydı ət olacaqdı. Baxın, ye ilnədi in olub. Sonra yerdi illərdir ki in verib. Cümləyə baxan kimi yer ildən söhbət gedir. Yəni burada zamanlıq var. Zaman varsa mən when-lə which axtarıram. When yoxdursa, bir də görürsünüz ki, yəni rahatsız sən şəkildə gətirib qoymayacaq ki, yəni ki, uşaq deyilsən ki, abiturient deyilsən ki, gətirib onu götürüb yazasan. Deməli, ikinci varianta baxırsan, görürsən ki, when yoxdursa, bunu nə əvəz edir? Sadəcə which əvəz edir. Which dəki nə ilə? Söz önlü ilə. Söz önsüz which olsaydı, deməli, bu yanlış idi. İnsiz which olsa, götürməyin. Yaxşı mı? Əgər qarşısında siz, əgər onu əvəz edirsinizsə, söz önsüz varsa avtomatik şəkildə siz onu götürmək, o sizi çaşdırır. Ancaq biz onu nə ilə götürürük? Söz önü ilə götürürük. Bu da siz zamanlıq, məkanlıq bildirir. Amma söz önü ilə gələndə söz önsüz olsa biz onu nə götürmürük? Yəni məkanlıq, zamanlıq bildirmir. Aydın oldu? Aydın oldu müəllimə. Bəli. Ay xanım müəllimə. Bəli, bəli. Dedim, C variantını dedim də in which. Siz qulaq asmaq. Mən orada özümü öldürürəm bəyatdan in which. Yox, mən sizə demirəm ki, yox, Elmira müəllimə, mən sadəcə bunu aydınlaşdırmalıyam da. Düzdür, indi burada görün nə qədər müəllimələr var idi. Ham indi aydın olmuraq, indi bəzilərinə qaranlıq qalır. Mənim aydınlıq gətirməyim, yəni sizə ümumiyyətlə heç birinizə necə deyim şey olmasın. Çünki mən bilirəm, indi burada çoxunuz bilirsiniz. Bəzilər var ki, unudur, onları mən aydınlaşdırmalıyam da. Düzdür, ümumiyyətlə biz bura girmişiksə, daxil olmuşsa, biz bütün sualları aydınlıq gətirməliyik ki, bunun kökü hardan gəlir, hardan. Bir də görürsünüz, in which verir, heç birisi bir bəzən bilmirsən ki, bu in nəyin inidir. Onlara ona görə aydınlıq gətirməliyik. Hər bir sualın dərinliyinə qədər getməliyik ki, yəni bu nəyə görə belədir. Yəni burada biz taxmaza tapmırıq ki, bir də görürsünüz ki, deyirik ki, budur. Amma bunun dərinliyi nə kimi bilməli ki, nəyə görə, nə səbəbə görə olmalıdır. Aygün müəllimə, baxın, siz dediniz ki, zət olar qəti surətdə, vergülü gördünsə, zətin üstündən xətt çək. Sən başını aldatmasın ki, orada kontrfaris var, nə bilim, rəqəm var, nə var, düzdür. Vergülü gördün. Mən onu yaxşı şeydir. Mən onu bilmirəm. Yox, vergülü gördünsə, zət haqqında düşüncəni at sıfıra. Yəni onun vergüldən əvvəl kvantifayız gəlsin, miqdar sayı gəlsin, nələr gəlir gəlsin fərq eləmir də. Bir dəki cümləyə baxırsan da artıq mən burada cümlədə il görürəm. İl görürəm, deməli mən ven haqqında fikirləşməliyəm də. Mən nəsə başqa şey haqqında fikirləşməliyəm. Baxan ki, məndə nə gör ki, burada zamanlıq, məkanlıq, sorry, zamanlıq bildirir, nə məkanlıq. 45-i ümumiyyətlə səsi çıxmayan müəllimələrdən səsi çıxmayan Günay müəllimə. Sonra Gülruh müəllim olacaq. 45-i. Siz də özlərinizdə oturub onu fikirləşin. Yalnız indi bir dənə müəllimə aid deyir ki. Biraz tez biraz Günay müəllimə. Günay müəllimə çıxdı deyirsən. Yaxşı çıxdısa. Səbinə müəllimə. Hansı müəllimə müraciət edirik ki, biraz tez səbinə. Axşamınız xeyir müəllimə. Axşamınız xeyir. Buyurun Səbinə müəllimə. The manager of the department showed me how to use the company's computer system. Ola bilər how, məlumə. Yəni orada göstərir, mənə göstərir. Səbirə məlumə, burada cümlə tərcümə istəyir. Tərcümə eləyin bunu. Şöbənin müdürü. Bir ki, şöbənin müdürü mənə göstərdi ki, kompüter sistemini necə istifadə edin də? Ay sağ ol. Burada ona görə tərcümə istəyir sənə. Tamamilə doğrudur. Tamamilə doğrudur. 45-də bizim düzgün variantımız da haldır. Deyir ki, yəni burada necə şöbənin müdürü deyil mənə göstərdi. Nəyi? Həm də bunun şeydə keçəndə, close-larda keçəndə, budaq cümləri keçəndə bu artıq tamam oldu budaq cümləsində. Nəyi göstərdi? Şirkətin deyir kompüteri necə istifadə etməyi? Necə istifadə etməyi? Yəni burada bizim düzgün variantımız nə oldu? Düzdür Səbinə müəllimə. Çox sağ olun. Burada bizim variantımız oldu. How oldu. Yəni D variantı oldu. Deməli, 46-nı Gülruh müəllimə. 46-nı Gülruh müəllimə izah etsin bizə. Zəhmət olmasa, bax, biraz tez açsın səsinizi ki, vaxt getməsin. Gülruh müəllimə, biraz tez alın. Buyurun, Gülruh müəllimə. Müəllimə, burada ven olmaz. Ona görə ki, məkanlıq bildirən bir şey yoxdur burada. Yəni, eləcək ki, burada which olmalıdır, which deyil.
tarixdən tabii gündən gedib də burada bu. Ümumiyyətlə Gülruh müəllimə vessels nədir? Vessels. Vessels nədir? Vessels sözünü bilmirəm amma mən deyə görə götürdüm onu. Hə, gəmilərdir də, gəmi deməkdir. Gəmi bir mənası gəmi deməkdir. Gəmilər, isimlərdir. İsimlərdir. Biz də bunu bilməliyik də. İndi biz bilməliyik ki, bu canlıdır, cansızdır. İndi siz indi nə variantı dediniz burada? 46-da nə variantı dediniz? 46-da which. Which. Which dediniz, hə? B variantını dediniz. Aha. Bəli, bəli. Bir də sözləri nöqtənin əvvəlindən sonrasına biz diqqətli olmalıyıq ki, görək ki, yox, düz tapmanı, düz tapmısınız. Amma ki, biz burada bilməliyik ki, canlıdır mı, cansızdır mı? Burada canlı da ola bilərdi də, düzdür. Amma siz sonra deyəcəksiniz ki, husun arasında, ikisinin arasında gedir. Bəs burada date as for back. Ümumiyyətlə, date back, date back nədir? Yəni, isimdir, sifətdir, saydı və yaxud sonra tərcüməsi nədir? Date back. Date tarixi göstərir də, əli mən? Yox, date back ümumiyyətlə keçmişə dayanır də, keçmişə dayanır. Yəni, deyir ki, yəni həmin bu, nəsəndə bu danışdığımız bu gəmlərdən söhbət gedir. Yəni, bunları da deyir, bu keçmişə bizim eradan əvvəl 23-cü əsrə gedib çıxır da. Yəni, date back ümumiyyətlə burada bu xəbərdir. Yəni, bilək ki, bu artıq bu date back xəbərdir. Yəni, isim deyir. Deyir ki, biz həm də isim kimi götürə bilirik də, düzdür. Ona görə dedim ki, diqqətli olun, bax, bir də nədə saşarsız olur. Bax, vessels-ı bilə bilmərsiniz də canlı-cansız olmağın. Canlı bilib. Date-də isim kimi yanaşarsınız. Ona görə bunu sizin üzərinizdə soruşdum ki, yəni ki, date həm isim kimi gedir, amma date back isə xəbər mənasındadır. Yəni, bu keçmişə dayanır. Keçmişə yəni gedib çatır da, gedib çıxır. Yəni, burada biz bunu gəmi olmağın bildik, cansız olmağın bildik. Date back-də ki, nə bildik? Yəni ki, keçmişə dayanırlığının xəbəri bildirir. Burada when zamanlıq bildirmir və ya məkanlıq bildirmir. Who vessels gəmidə canlıdan getmir ki, who's da verə bilmərik canlı deyib. Ona görə də bizim 46-da düzgün variantımız nə oldu? B variantı oldu. Düz tapmışdın. Amma yəni düzdür mən də bunları aydınlaşdırmalıyam da. İndi bəzən bəzilərinizə baş ağrısı gələ bilər. Amma yəni həqiqətən bunları bir-bir biz neynəməliyik? Biz bir-bir bunları neynəməliyik? Mənaların bilməliyik. Mütləq şəkildə mənaların bilməliyik. Sonra gəldik. Testlər çox hazırlamışam. Bilmirəm hansından başlayaq bir dəqiqə. Sonra baxın, indi dünyanın müəllimənin səsini ümumiyyətlə eşitməmişəm. Qoy bir dənə tapım. Deməli. Mənim axırıncı neçədə qalmışdıq? Kimin yadında qaldı? 47-yə bax. 47-yə baxın. 47-ni mənə desin. Elmira müəllimə. Müəllimə, burada winter qışdır, snowda. Burada müəllimə iki biraz dənə... Biraz tez qərar verməyin. Tez qərar verməyin. Bir dənə göz gəzir. İki isimdir müəllimə. Which buz olacaq. Y variantı. Y variantı. Tələsməyin. Deyəm bəlmə. Əvvəlcədən bu cümləyə dedim ki, bax, bir də görürsünüz, baxın, bax, bir də görürsünüz, çaşdırmaq üçün bu tipli salırlar ki, müəllimələr baxan kimi desin ki, iki dənə isimdir, tez huzu qaçın qoyun arasına. Xanım müəllimə, burada ben olacaq. Nə vaxt, ben olacaq? Ay sağ ol. Bax, ona görə dedim ki, tələsməyin. Nəyə görə? Burada artıq vintədən gedir. Nədən məkan? Burada nədən bildirir ki? Sadəcə deyir kəndin zamanı bildirir. Sadəcə deyir burada kəndin yaşlı insanları deyir xatırlayar ki, o qışı. Hansı qışı? O qışdakı qar deyir nə armışdı, yolu uzun müddəti kəsmişdi də. Yolları kəsmişdi daha doğrusu, yolları uzun müddət kəsmişdi. Artıq burada bizdə nədən söhbət gedir? Evin tədən, yəni burada zamanla bildirir ki, hansı qışdan söhbət gedir? O qışdan söhbət gedir. Aha, ona görə dedim ki, bir dənə tələsməyin burada. Həmişə də bax bu tipli, çaşdırmaq üçün, bax imini bu tipli sallar ki, hamının beynində nə qalır? İki isimdir, iki isimə tez-tez, ümumiyyətlə baxmayın tez neyini.
yazım. Ona göre biraz dikkatli olun. Söhbət artık o qışdan söhbət gedirsə, artık burada biz ne bilirik? Bilirik ki, ven verəcək burada. Yani burada huz verəcək. Bunu kəşf bunu göstereyim. Bu tipli sınavımızda da var. Bu deyil bu tam, ama buna uşar bir şeylerimiz olacaq. Yani son derece dikkatli olarsınız. Sonra 47'ni dedi. Son bir dəqiqe. Aha. Görürsünüz yəqin ki, deməli, Səbinə müəllimə. 48. Səbinə müəllimə. Yok, bir dəqiqe. Təranə müəllimə. Buyurun, Təranə müəllimə. Demək, müəllimə, orada deyilmişdi ki, Peter, biz xəttdən əvvələ baxacaq oldu. Peter canlı varlıqdır. Virgül olduğuna görə orada zəti verə bilməyəcək. Vot özündən əvvəl isim istəmir. Və ya yer bildirən sözlərə gəlir. Onu götürəcək, çünki cümlədə arxada şəkilçi var. Fromla kimdən çox kitabı borcu almışdır. Huzun isə hər iki tərəfində bizə lazım idi. Ona görə də cavab deyib bəndə. Aferin, süper, geçen. Rahat bir şekilde de tatlı ki, yani insandır, özünden sonra virgül var, zət olmaz. Burada vot ümumiyyətlə nisbəvəzlik deyil veya burada məkanlıq bildirmir, özündən sonra da isim gəlmir, huz olmaz. Deməli, bizim düzgün variantımız nə oldu deyə variantı, hu da burada artıq mühtədalı bildirir. Sonra 49-u mənə desin, desin. Bir saniyə, kim desin, desin. Əhsanə müəllimə dedi. Əhsanə müəllimə. 49. Ay, sağ ol. Orada nə olacaq? Elə fikirləşmədən. Artıq burada vulkanlardan söhbət gedir. Vulkandakı daş güllələr yaradı. Vulkan harada? Ümumiyyətlə orada sualına bir cavab veririksə, deməli biz burada fikirləşmədən nə verəcəyik? Yəni V-yə verəcəyik. Z-ə baxmırıq, H-yə baxmırıq, V-yə baxmırıq, V-nə baxmırıq. Yəni burada rahat bir şəkildə tapa biləcəyik. Yəni bu rahat idi, bu asan idi. Vəfa müəllimə 50. 50 maraqlıdır. Keçən dərs bu tip, buna uyğun bəlkə də nə qədər test işlədik Vəfa müəllimə. Yadınızdadır yoxsa yoxsa siz də iştirak edirdiniz? Biz demişdik where what, bir də who istəmir. Biz elə demişdik. Yox, söz önündən sonra nə demişdik biz? Söz özündən sonra nə demişdik? Bir də who istəmir. Vəfa müəllimə biraz uzadan danışır. Söz önündən sonra hansı nisbə vəzliklər gələ bilər? What, bir də who-nu işlətmirik. Biz işlədirik which, whom, whose. Asıl istədənləri mən soruşuram. Ona görə də deyirəm ki, bu Vəfə müəllimə nə danışır ki, what-u mən nə vaxt demişəm, bunları ona görə saçdım qaldım. Deməli biz, aha, mən düz qırt cavabı deyimdir. İsim varsa və ondan sonra da isim, burada whose yoxdur, yox, whose-u demirəm. Deməli, söz önündən sonra which, whom, whose olur. Biz də burada baxırıq ki, görək mübtədəmiz canlıdırsa, whom götürürük, cansızdırsa, which-i götürürük. Burada da bridge körpülərdir, which-i götürürük. Ay, sağ ol. Tamamilə doğrudur. Deməli, biz ilk baxışda baxanda nəyə baxırıq? Söz önünə baxırıq. Söz önündən sonra düzgün vurguladı ki, Vəfa müəllimə ki, nələr olmalıdır? Which olmalıdır, sonra whom olmalıdır, bir də whose olmalıdır. Mean of'dan qarşısına baxıram, görürəm ki, cansızdır. Cansız olduğuna görə which qoyuram, canlı olsaydı whom qoyacaqdım, iki isimin arasında olsaydı isə whose qoyacaqdım. Deməli, burada elə körpülərdən söhbət getdiyinə görə elə mən ora nə qoyuram? 50-də düzgün variantımız nə oldu? B variantı. Hop, yaxşı. İndi belə çox rahat şəkildə işləyirsiniz, yoxsa yox? Yaxşıdır müəllimə, rahat. Aha. Deməli başladıq. Aygün müəllimə, 10-da, 10-cu sual, buyurun. Buyurun müəllimə, biraz indirim aşağı görsənmir. Yaxınlaşdıran siz, yaxınlaşdırmaq olur. Today's customers, bugünün adətləri. Mən tərcümə istəyir bu test yoxsa? İkinci sərfədə xəbər gəlir, feilimiz var. Feilimiz, yox, niyyətlə, siz istəmir. Müəllimə, which olacaq burada. Əgər who olması üçün,
bugünün kast demez bugünün adetleri değil melme. Halıcılar. Melme kast demez adet değil, halıcı değil. Alıcıdır məlumə, alıcıdır. Onda, onda hu olacaq məlumə. Mən bu kastıma sözünü mən adət ənənə kimi bilirəm. Hı-hı, bax, bax, görürsünüz. Onda canlı isim olduğuna görə hu olacaq. Bəli, bəli, hu-dur. Baxın, bax, gələrsiz, gələrsiz nə olar? Sözün tərcüməsini bilməsiz, o rubi abırçılıq olar ki, qaydanı bilirsən, amma ki canlı-cansız olmağın bilmirsən. Onda görsünüz, aləmi qarışdırarsınız bir-birinə, bir öyrəndiyiniz qaydanda üstünə bir qız çəkərsiniz, qoyarsınız bir kənara. Ona görə də, bax, diqqətli olun, diqqətli olun, bax, burada. Ona görə deyirəm, söz ehtiyatınız hər şeydə, hər, necə deyim, sizi qramatikada, hər şeydə sizin köməyinizə bax, o çatır. Söz ehtiyatı çatır, sözdən mən qaçmayın. Mən kastım sözünün adət ənənə kimi mənası var. Yəni bugünün, bugün kastın tək özü, kastın özü adətənədir. Amma burada deyir ki, bugünün alıcılarından söhbət gedir. Bugünün alıcılarından sonunda söhbət gedir. Et var bugünün deyir. Alıcıları olduğuna görə, bəli, bugünün alıcıları olduğuna görə. Ona görə buldum. İstimdə. Vici çıxıram. Vim burada zamanlıq bildirmir, məkanlıq bildirmir. Sonra sonra hud. Bir də demişdik ki, birbaşa hansı fiil. Humu da. Bəs niyə humu vermədim Aygün müəllimə? Humu niyə görə humu vermədim ki? Humu verməyimiz üçün, çünki orada mübtədəsi sonra xəbər olmalıydı cümlənin. Asıl bir də ki, birbaşa fiil hansılarından gəlirdi birbaşa fiil? Hunan, vitinən, zətnən. Cansız isimdirsə, bitinən zətnə, canlıdırsa hunu. Birbaşa, aha, nöqtədən sonra birbaşa fiil gördünüzsə, nələrə baxarsanız, huviçə baxacaqsınız, zətə baxacaqsınız, huya baxacaqsınız. Canlıdırsa hunu gətirib qoyacaqsınız, narahatçılığı da olmayacaq, yəni düzgün variantımız belə olacaq. 11-də, 11-i mənə desin, nəzakət müəllimə. 11-i mənə desin, nəzakət müəllimə. 11 hə. Xahiş edirəm, bax, heç kim deməsin. Hamı bax, öz kimə nə müraciət edirəm, onsuz da o demək deyil. Bax, kimə müraciət edirəm, ancaq ona soruşmuram ki, özünüz özlərinizdə vərək götürün. Ümumiyyətlə, bir dəqiqə nəzakət mənim bağlayın sözcükləsində. Ümumiyyətlə, bax, bu tipli test işləyəndə qarşınıza həmişə bir dənə kağız qoyun. Yaxşımı? Testləri işləyin, axırda mənə deyin ki, nə qədər səhvim çıxdı. Bax, o çox maraqlı olur. Yəni, ümumiyyətlə, yəni, hamdan deməmişdən qabaq yazırsan testi, nasıl ki, məsələn, tutam mən bu testi nəzakət mənimə ünvanlayıram. O, özünüz oturub gözləmirsiniz ki, siz özünüz səssiz oturub, özünüz işləyirsiniz də. Bir vərək qoyun həmişə kənarda, qıraqda özünüzə. Test işləyiniz. Sonuza baxın, görün, ümumiyyətlə, yəni, bugün tutalım 40 test işlədik. 40 testdən necədə nə səhvən çıxdı? Həmişə el eləyin, yaxşı mı? Aha, buyurun nəzakət mənimə. Və Zekolun bir futbol star burada canlıdır. Canlı olduğuna görə və bir də ki biz sonra baxdıq ki Z işlənib. Z işlədiyinə görə huz olmaz dedik ki. Yəni determinant. Buna görə də V-ni çıxırıq zaman bildirmir. Biçi çıxırıq cansız deyil. V yəni çıxırıq məkan bildirmir. Buna görə qaldı hum variantı. A variantı. Aferin. Deməli, burada bizim düzgün variantımız nə oldu? Canlılardan söhbət gedir, yəni futbol starından söhbət gedir. Aha, amma burada yəni birbaşa isim gəlsədi, mən huzur rahat bir şəkildə verəm. Bəli, amma ümumiyyətlə, determinantı gördünüzsə, aha, düzdür, tamamilə doğrudaydısa, aferin. Deməli, determinant olduğuna görə mən huzdan qaçıram. Ümumiyyətlə, determinantı gördünüzsə, huzu qaçın, huza yanaşmayın. Yaxşı mı? Qeydiyyat aparırıq, adam onda yadında qalır. Bəli, bəli. Bir də ki, qeydiyyatdan da əlavə, onsuz da o, baxın, sizə ümumi ayrıca yazmışam, o elə bir özü konspektdir. Bax, indi göstərdim sizə ekrandakı nədən sonra nə olur. Artıq o sırf konspektdir də. Həmişə onları ya PDF-dən çıxardın, ən yaxşısı da çıxardın. İnsanın gözünü ağrıdır, telefon çox ağrıdır. Həmişə əlinizin altında olsun. Elə bir gedəndə vərəkləyin də, yəni gedib ki, kitabdır, kitabı bir vərəkləyirsiniz. Sonra deməli, pərşəmə. Gülruh müəllimə. Gülruh müəllimə 12-yə buyursun, 12. Gülruh müəllimə 12-nin zəhmət olmasa. Hə, burada canlı olduğu üçün, burada canlıdır da, Frank Sinatra'dan söhbət gedir. Onun mahnılarından söhbət gedir.
güvenli olmuştur. Ona göre burada bilebilirim ki huz olmalıdır. Niye göre huz olmalıdır ki? Niye göre huz oldu? Çünkü yok, huz cansızlarla işlenir. La, yoksa iki isim arasında işlenmelidir. Huz canlılarla işlenir, cansızlarla işlenir. Canlılarla işlenirdi. Humdu, huzu idi. Burada da Sinatra'nın mahnılarına sohbet gedirsə, iki isim arasında da işlenir. Bu hiç işlenmez. Ona göre ki, cansızlarla işlenir. Veya zaman, zaman yok. Zəhdi cansızlarla da işlənir, amma burada elə bilirəm ki, bir də ki, vergül var, vergüldən sonra zəhd olmaz, vendən nə vaxtı, zamanı bildirir, ona görə də qalır bir dənə huz. Ay, sağ ol, mən hərdən, bir də görsünüz ki, mən bir də görməlmələr bir şey olur, deyir ki, sizin reaksiyanızdan mən variantımı dəyişdim. Deyirəm ki, mənim reaksiyamı niyə baxırsınız ki? Siz onu avtomatik, necə ilk baxan kimi dediniz, məlumə huzda, düzdür, baxan kimi dediniz de. Amma mən dedim ki, nə dediniz, huz dediniz. Bu başladınız biraz özünüzə tərəddüd yaratmağa, düzdür. Yaratdınız, yaratmadınız düzün deyək də. Tərəddüd oldu, olmadı. Tərəndi, orada mən hunu axtardım, hunu da görmədim. Mənə görə biraz məndə tərəddüd yarandı. Yahu, yahuzda, yəni canlılarla işlənən, ona görə məlumə biraz tərəddüd oldu. İki tərəfində də isim olduğuna görə huzu götürəcəyiz. Çünki başqa yerdə xəbər var da, ar var orada. Dedim ki, iki tərəfin ikisində də isim var, ona görə də huz olacaq. Məlmən yəqin Wi-Fi getdi. Nəsə oldu, problem çıxdı. Məlmə yox. Necə oldu məlum? Ola bizim internetdə problem oldu. Ola bilər. İndi biz gözləyək, yoxsa çıxaq? Biraz məlum istəyirsiniz gözləyək də birdən qoşular. Gözləyək, yəqin ki qoşular. Hə, bir də qrupa baxaq, bəlkə link atıbdı. Təzədən link atıb, bir nəfər baxsın. Ola bizim... Hə, baxaq, qoy. Atmayıb məlumə yoxdur. Ola bilər də internet nəsə yoxdur. Gedib internet gedib, indi yəqin qayıdacaq. Müəllimə qayıdacaq bura. Ola. İşte biraz gözləyək, olmasa çıxar. Bəlkə vacib bir şey oldu nəsə burada. Ya, ola bilər internetlə əlaqəli olar. Müəllimə təşkil edir. Ha, internet olar, vacib bir şey olur. Hə, işi olsa müəllimə xəbər eləyər. Biraz gözləyək də müəllimələr görək nə deyəcək müəllimə. Yəqin ki qayıdar indi. Müəllimə elə bir başda başlayanda dedi ki, hardan işləyim, pranam hardan qalıbdı, onu bil yadınızda qaldı. Gülşən anardan dedi. Pranamı dedi ki, time-dan işləyərsiniz. Gülşən anarı demədi. Bir də ki müəllimə MHM-in ardını atmayıb izahını. Yazmışsınız MHM müəllimələr. Gülşən Anar. Müəllimələr, bizə müəllimə sınaq testi demişdi axı bu dəfə isə. Elə bu testi deyirdi, yoxsa əlavə bir test verəcək? Müəllimə başdan dedi pranamı tam qutarmamışıq deyən, həm də dedi sayıları keçməmişik. İçinə üç dənə dedi numeral salmışam, o üç dənəni çıxardı pranamla nəvəz eləyəcəm. İnşallah atacaqdı. 5-ci gün axşam dedi atacağım, 6-cı gün, bir də bazar günü gün ortaya qədər vaxt verəcəm dedi işləməyiniz üçün. Hə, onda testlərim. Mənə elə gəlir ki, biz o testdə bir dəfə girib çıxa bilərik, ikinci dəfə girə bilmərik, məncə. Mən də elə başa düşürəm, amma elə bil ki, dedi hansı saatda. Çünki orada vaxt qoyulacaq. Yəni, ucaq biz testdə, məsələn, bəzən düşünürəm, mən səkən düşündüm ki, öz şəxsimə danışım,
da testə girərəm, bir nəzər salaram 5-ci günün axşamı, səhərsi gün işləyirəm. Sonra fikirləşdim ki, yox, biz ora linklə daxil oluruqsa və o imtihan saat müddəti qoyulacaq orada. Yəni biz oradan yarım çıxsaq o imtihan ləğv olunacaq, ikinci səfər girə bilməyəcək. Ona görə də bəlkə elə sakit başla, rahat 6-cı günü girsək yaxşı olar, şənbə günü. Hə, inşallah şənbə günü işimizi görürük. Ondan sonra rahatçılıqla girmək olar. Deməli siz düz dediniz ki, yəni burada huzun qarşısında, yəni o yəni bu çox asandır. Yəni avtomatik baxan kimi, yəni ki fikrimizi dəyişməyə. Yəni baxan kimi bilirik ki, nədir? Yəni burada görürük ki, İki isimin arasında işlənib, Frank Santranın nəvi mahnılarından söhbət gedir. İki isimsə, deməli, biz burada heç nə fikirləşmədən Y variantını verəcəyik. Yəni, ona görə, yəni, biraz mən dedim ki, huz, görəm ki, biraz müəmmalı olduz ki, huz olar mı, olmaq. Amma biraz qətə qərar verin ki, mənim bəli də huz olacaq. Çünki niyə görə iki isim gəlir? İki isimin ortasında mən nə verirsəm, canlıca huzu verəcəm, Y variantını verəcəm. Ona görə biraz fikirdən yayılmayın. 13-ü desin mənə, 13-ü mənə desin, deməli, Elmira müəllimə. Aha, 13-də müəllimə zət olacaq. 13-də zət olacaq, 13-də niyə görə zət olacaq? Müəllimə, düz deyirsiniz, ama niyə görə zət olacaq? Müəllimə, ona görə cansızdır, virgül yoxdur, ona görə. Hu niyə görə olmur ki? Hu niyə görə olmur ki bəs? Hu. Hu da yəni cansızdır da ona görə ay müəllimə. Bəli, aha biologiyanın qollarına söhbət gedirdi. Hu canlılara aid olur. Düzdür. Hə bu rahatdır. Pərişan müəllimə 14-ü, pərişan müəllimə 14-ü bir dənə tez-tez oxuyağın 14-ü. Canlılara aid olduğuna görə mən A variantını deyirəm canlıya. 14-də A variantı. Aha, niyə görə A variantı oldu? İki yəni, əsas biri, bir şey var. Özün, aha. Biri canlıdır, ondan sonra fail gəlir. Aa, sağ ol. Birbaşa xəbər gəlirsə, biz nələr götürəcəkdik? Hunu götürəcəkdik, Vici götürəcəkdik, bir də Zəti götürəcəkdik. Baxırıq, gör ki, people da canlıdır. Canlı oldu, ona görə mən deməli fikirləşmədə nəyə götürəcəm 14-də? Yəni, A variantı, hunu götürəcəm, düzdür. Aydə müəllimə, 15-i. 15-i, sonra əslanı müəllimini burada. Mən elə bir ki, Indian sözünə baxdım. Deməli, onlardan 400-ü onlardan, mən oradan öyle bir ki, of hum götürdüm. Indian canlı olduğuna görə götürdüm. Dalınca da gəlir, fiil gəlir də, məhv olublar, ölüblər. Ona görə orada deməli götürdüm. İfadə, of hum da yəni. Aha, oflu ifadənin biz bir də nə vaxt demişdik ki, götürə bilərik? Yəni, oflu ifadələri nə vaxt demişdik ki, götürərik? Elə bir şey, sözlərdən sonra whom, which, bir də deməli, olublar gələndə bir də canlı cansıza baxırıq da. Canlı cansızlarına, aha. Aferin, demə canlı cansızlarına baxırıq, amma ona görə də ofu da mütləq şəkildə veririk. Yəni, özünəsə kontifayrlar gələndə, sonra saylar da olur, rəqəmlər də olur, yəni kontifayrlar olanda da tamamilə doğru, düz yanaşmışsınız. Yəni, desəm, mən sana kimi bunları işləmişdiniz, düzdür, laf yaxşı. Sonra nəyə baxacaqdıq? Əfsanə müəllimə, buyurun, Əfsanə müəllimə, 16-ya, 16-ya baxaqın. Bu da rahatdır. Baxan kimi deyir ki, bax, mən buradayam. Deyir mənə mən.
Əfsane müəllimə. Yox, bir dənə Əfsane müəllimə deyə bilməsə, siz 17-yə baxın. 17-ni sizdən soruşacağam. İndi şorasyonda mən bilmirəm. Necə? In which? In varsa orada. Hı-hı. Niyə biz onu tərəddüd Əfsane müəllimə? Niyə tərəddüd? Nəyə görə tərəddüddə qaldınız? Bir dənə o düz tapdınız. Amma tərəddüd özü də bilmək istəyirəm ki, niyə görə tərəddüddə qaldınız? Yox, tərəddüd eləmirəm. Sadəcə mən variantlara baxırdım. Variantlara baxdım. Bir dənə qarşısında bir battle of little cansızdı. Həm də uyğun gəlir də bunu. Hı-hı. Çünki zəhmətli bu da canlıya aiddir. Wendy Wendy Ben olmur. Çünki mübtəda xəbər olmalıdır məncə. Bir zamanlıq, yəni zamanlıq yoxdur burada. Bəli, zamanlıq istəmir bizdə. Buna kim doğru cavab verir? Düz deyim, əlmə düz tapıb. Düz tapıb. In which-i düz tapıb da. Yəni biz burada in which-i nə vaxt verirdik Əfsanə müəllimə? In which-i nə vaxt verirdik? İllərin, mənim illərin, ayların. Yox, deməli when-in əvəzində. Yəni sonra. When-in əvəzində. Burada, burada zaman bildirəndə məsələn when yoxdur. Biz where-yə də verə bilmirik. Məkan istəmir bizdə. Qarşısında da ki the battle of little bighorn. Burada əgər mübtəda xəbəri dolğun şəkildə verməyibsə, dolğun şəkildə verməyibsə, deməli mən artıq burada nəyə gedəcəm? Yəni which-ə gedəcəm. In which-i də ki biz öz önsüz verə bilmərik mütləq şəkildə. Ümumiyyətlə in-i gördünsə, deməli səndən burada nə istəyir? Which istəyəcək. Bu da ki bunların nələrin əvəzində işlənir. VMB-nin əvəzində işlənir. Düzdür. Artıq orada özündən sonra da ki, biz burada nə axtarmırıq ki, dolğun cümlədə axtarmırıq. Düzdür. Bu when deyil, veya deyil. Gözündən sonra da mütləq şəkildə nə gəlməlidir? Yəni dolğun cavab gəlməlidir. Ona görə 16-da bizim düzgün variantımız nə oldu? In which olacaq. Deməli 16-da düzgün variantımız deyil. Oldu. 17-ni hansı mənimiyə dedim? Nərimlə mənimə. Mənim 17. Aha, 17. Məmə 17-də half ümumiyyətcə off-la işlənir. Burada da off-la işlənən BC variantıdır. Bir də orada baxırıq isimimizə. İsimimiz cansız olduğuna görə biz which-lə götürürük. Half of which olacaqdır. Ohum canlılarla işlənir. Deyirsiniz ki, bu da mənlik deyil. Burada nə var ki? Baxırsınız, yəni burada nə inirik ki? Half-ın qabağındakı tomatodan söhbət gedir də. Cansızlardan söhbət. Canlı deyil ki. Artıq burada verməliyəm. Deməli, mən burada əlbəttə ki, whom verəsi deyiləm. Burada nə verəcəm? Half of ilə birləşirsə, of which verəcəm. 17-də bizim düzgün variantımız C variantı oldu. Ümumiyyətlə, quantifierlər də gəldi. Bax, half da ona aiddir də. Düzdür. Half da onun içində gedir. Quantifierlərin içində gedir. Halfdan sonra quantifierlərdən sonra biz nə verirdik? Hansıları verirdik? Hansı nisbə vəzliklərin verirdik? Of olanları. Mənə of whom, of which, bir də of whose dedik bayaqları. Of whom olur, əgər which olur. Of. Canlıdırsa of whom olur, cansızdırsa which olur. Mən bir dənə bayaq mən onu başa düşmədim ki, başqa isimdirsə dediniz of whose-la nə olur. Yəni canlı mı, cansız mı onu bilmədim bizə. Canlı, canlının iki ismi. Deməli, iki ismin arasına girirsə, iki ismin arasına girirsə, ümumiyyətlə, yəni cansası iki ismin arasına girirsə, biz huz veririk iki ismin arasında. Amma nöqtədən sonra ismin qarşısında determin var, determin görürsənsə, onda huzu veririk. Bəli. Yaxşı mı? Onda huz veririk, hum qoyulmur, bəli. Yox, huzu qoymuruq onda. Amma determin olmayanda huzu gətir, qoy. İki dənə isim arasına gətirib qoyursan. Amma determini görürsənsə, nöqtədən sonra məsələn determin Z artikli, Y artikli, N artikli olanda sən artıq huzu vermirsən, nə versə hum verirsən. Artıq canlıya görə. Yaxşı mı? Ona görə də yaddan sonra Vəfa müəllimə. Vəfa müəllimə desin mənə 18-ə. 18 tərəflər. Hə, mənim məsələn burada bir dənə in seasons ona görə 18-i budaq cümlələrdə onu işlədəcəyik. 19 ilin, yəni bunu gələ budağa bilməlisiniz. O, yəni bu relativ pronoun
Taparsız ama relatif plana uygun değil. 19 işleyin. 19'u. İnşallah onu bu da. Bir tane deyim Wendy yoksa which de bir tane. 18'de. Hansı olar sizce? Bence Wendy Wendy mi fikirleştim. Beni fikirleştiniz. Dolğun da cümlə gəlib müəllim nöqtələrdən sonra. Mən də cümləni bir dənə cümləni bir dənə tərcümə edin. Deyək bu ən yaxşı olardı ki, tərəvəz meyvə və tərəvəzləri fəsildə vaxtında almaq keyfiyyətli olardı. Mən burada öz vaxtında. Mən də vendi. Bəli, bəli, burada ven olacaq. Yəni öz fəslində, öz fəslində alasan, öz zamandasan, onda deyincə olur. Yəni bu həm ucuz olur, həm də keyfiyyətli olur da. Həm keyf daha keyfiyyətli olur, həm də ki, yəni ucuz olur. Zamanında. Artıq düzdür. Bunu oje adverbal clauses keçəndə yəni öyrənəcəyik bu dağ cümlələrində. 19-u mənə deyin və fa müəllimə 19-u. 19-da burada coast sahildir. Sahildə who's olmur, which olmur, who olmur, when də zaman bildirir, where. Aysa, deməli burada məkanlıq bildirir. Yəni biz piknik edirik harada, orada, orada. Ziyadə veririksə, deməli biz burada nə edirik? Həm də özündən sonra görsünüz, dolğun cümlə gəlir. We will picnic and my play. Görsünüz, müddətası gəlib, xəbəri gəlib, ona görə rahat bir şəkildə. 20-ni mən deyə bilərəm. Yaxşı, 20-ni desin, hansı mənmə deyirdi o desin. Aygün sonra mənmə. Aygün mənmə, buyurun. 20-ni. 20-də nöqtələrdən əvvəl vergül var, zəti tıxırıq. Last July, yəni zaman bildirdiyinə görə when olur orada. I was taken to hospital with a very high fever. Məncə zaman bildirdiyinə görə when götürülür orada. Rahat bir şəkildə zaman vardı. Yəni sonucu, yəni iyuldan söhbət gedir. Yəni burada artıq zaman var, zaman olub. Arxasına da baxırıq, görürük ki, özündən sonra da mübtədanı dolğun cümlə gəlir. Yəni 20-ni bir variantında veririk. Sonra bir də var, bölmüşdüm görüm, sonra haralarda var idi. Bir dəqiqə, bir dəqiqə. Bunu işlədik. Aha, indi sizə qəşəyin bir dənə test verim. Qəşəyin asandı. Bu asandı. Mənim nəticələ. Bunları əzbərə bilirəm də, çox rahat bilirdim. Sən demə, çox incəliklər var imiş. Bəli. Demə, bilmədiyim şeylər çoxdur. Sonra, Nərminə, yox, Nərminə təzə dedi, Gülruh müəllimə, yox, Səbinə müəllimə, Səbinə müəllimə, Səbinə müəllimə 4 izah etsin. Bu da maraqlıdır. Artıq burada deməli nəyə gedirik? Burada həm pronoun var, həm quantifiers var. Quantifiers. Mən də bir dənə soruşum. Testin sonu onunla izlə qurtarır da, düzdür? Yoxsa məndə yarım çıx göstərir? Necə? Hə. Məsələn, onu. Yox. Bu kənardan ancaq onda bir də izdir də, düzdür? Bəli. Çünki mən də özüm. Ha, elə bildim mən çox düşüb, ona görə soruşdum. Zeris, tələsməyin, tələsik cavab verməyin. Məlumə deyilmə? Yox, qoy bir dənə müəllimə deyə bilməsə, onu da müraciət edirəm, yaxşımı? Bax, bu tipli testlərdir. Olur, müəllimə, çünki information sayıla bilməyəndir. Bax, hər bilməyəndə necə işləyin? Bir-bir çıxın, öz sualın cavabı avtomatik ortaya çıxacaq. Yəni, bir-bir çıxandan sonra avtomatik bir də görsünüz ki, sualın cavabı çıxdı ortaya. Information biz bilirik ki, nədə sayıla bilməyəndir, bəli. Too many çıxdıq. Several-dan sonra səhv eləmirəmsə, cəmdə olan isim gəlir. Səhv saldırıq. Bizdə yox, mütləq cəmdə çıxırıq. Several-la too many-nə avtomatik information-a gəlir. Plenty of-dan sonra plenty of, orada da səhv eləmirəmsə, cəmdə olan isim gəlməlidir.
Maç zeytinyağı. Mən de onunla D variantı arasında kalmıştım. Ama ikinci tarafa bakmamıştım. Orada Z-yəsindən iz istifadə oluna bilməz. Yəni xəbər şəkilçisi istifadə oluna bilməz. Ona görə də bəli, it iz olacaq orada. Ya burada çok çetin bir testdir ki, information'a baxırsınız, görsünüz, sayıla bilməyəsiniz. Sayıla bilməyən isimdirsə, menin sayıla bilməyən isimdirsə. Ha, ikinci tarafa baxmamışdım, ona görə. Bizə xəbəri də verməyə bilər. Ola bilsin ki, xəbəri də verməsin. Artıq biz burada söhbət bilirik ki, information'a söhbət gedir də, düzdür, məlumatdan söhbət gedir. Həmişə birinci cümləni verir. İkinci tərəfində onun sənə nəyi verir ki, o planını gətirir, verir, həmin o simi təzədən təkrarlamır. Təzədən demir ki, yenə də informasiya haqqında mən nə bilim, bu qədər insanlar nəyi bilirdi, bilmirdi. Yəni, informasiya sözünü təzədən bu təkrarlamır. Artıq burada ikinci tərəfdə gətirir sənə planını verir. Mən də bilirəm ki, sayıla bilməyən simini, əlbəttə ki, mən o planını it verəcəm, ziya verməyəcəm ki, düzdür. Ona görə də bizim ilə düzgün variantımız 4-də nə oldu? Hansı variant oldu? Variantı. Bəli. Information, obrusunda da ki, little of it is known by ordinary people. Oldu mu? Yani 4-də düzgün variantımız A variantı oldu. Yəni, işləyəndə bu tiplə işləyin ki, daha sizə rahat gəlsin. Teranə müəllimə. Teranə müəllimə 25-ə. Bu da sonda konuşuyor. Hakim Məmmə, səsinizi bağlayın, pıçıltınız gəlir. Yaxşı Məmmə. Teranə Məmmə buyursun, tez cavab versin Teranə Məmmə. Demək, orada xəttən sonra many var, pul sayılı mən isimdir, many olmaz, several olmaz, a couple of cəm isim istəyir olmaz, a great number of cəm isimdən gəlir, a large amount of sayılı mən isimlərin olduğuna görə məni ilə gəlir A variantıdır. Aha, mən elə gəlir, yox, deyin ki, elədi, elədi, dəqiq elədi. Gözəl də izah elədiniz ki, mənə görə olmur several qabı. Ümumiyyətlə, a large amount of yalnız sayıla bilən isimlərlə işlənir, yoxsa hər ikisi ilə işlənir? A large amount of. Məncə sayılmayan tək isimlərlə gəlir. Sayıla bilənlərlə verə bilərik, yoxsa verə bilmərik? Məncə yox. Hər şeydə məncə demin, yaxşı mı? Deyin ki, olmaz. Yaxşı, Teranə müəllimə. Bunlar üçün nədir bəs onun qarşısındakı, bəs onlar üçün nədir? Əmant ofu bildim də nədir? Bəs onlar üçün nədir? Ona nə ad verək? Məbləğ pul. Böyük məbləğ pul. Yəni, ümumiyyətlə, onlar üçün orada onun strukturu nədir? Böyük bir hissəsi kimi dedin. Qüvvətləndirici deyil o. Qüvvətləndirir. Yəni orada onun bir əhəmiyyəti yoxdur. Əsas bir də görsədir, a great deal of. Artıq orada onu qüvvətləndirir. Yəni oradakı sifətlər sizi çaşdırmasın. Keçən dəfə bir dənə müəllimə deyir ki, bu tipli sual var idi. Deyir ki, bəs money-nin qarşısında e-ni niyə qoyduq ki, ay müəllimə, bu A amount of. Bu hara gedib? Hara gedib çıxıb? Deyir ki, buradakı A money-a aiddir. Deyirəm ki, ay mənim, bu ona aid deyil. Bu amount of özü bir-birləşmədir. Sayıla, bax bir dəfə də bir sual verdim. Özü sayıla bilən isimdə. Sayıla bilən isimdə. Amma nələrlə işlənir? Sayıla bilməyənlərlə işlənir. Bax bu time-da bu var idi. Sizin də səhv etmirəmsə, dərsinizdə bu sözü işlətmişdik. An amount of-dur. Çünki burada nə deyək? Artikul varsa sayıla, düzdür, özü sayıla biləsin. Amma özü sayıla bilməyən isimlərlə işlənir. Sənə bu çaşdırmasın buradakı E-di ki, mən manini buna görə uyğunlaşdırıram. Yaxşı mı? Bunlar bu başqa şeydir. Onun aidiyyatı yoxdur. Bu sözünün, necə deyim, sözünün birləşməsidir. Yəni bunu buna biz neyirik, qatmırıq. O 21-ə baxın. 21-ə. Deməli, Günay müəllimə səsi, Aidə müəllimə, Günay müəllimə səsini açmır nəsə, Dünyamı müəllimə ümumiyyətlə açmır, eyb yox, elə müəllim var, istəmir də səsini açmaq, yaxşı, Aidə müəllimə, 21-ə buyurun. Məni Laura has repeat, which is a Plymouth guest, this is giving birth to twin, and, deməli, burada mən götürürəm C variantını. Çünki deyir ki, Laura'nın
üç ev heyvanı var. Biri Hı-hı. onlardan biri de the one Hı-hı. which is cat and just given birth to two kittens, twin kittens. And the others, deməli üç dənəsi biri pişiydi. Hansı ki iki dənə ikiz balı həyat verib də belə deyək də. Və digərləri isə itlərdir. Ona görə orada daha önce isim gəlmədiyinə görə article the others olmalıdır. Hı-hı. Niyə görə də the others olmalıdır? Z-ni niyə görə veririk bəs? Müəyyəndir ki, üç heyvandan biri pişiydi. İkisi digər, ikisi isə orada elə bir ki, itdi də. Aha. Aferin. Tamamilə düz dediniz. Düzdür. Mən Adəm əlmə doğru dedi. 21-də bizim düzgün variantımız C variantı oldu. Zevvan. Mən bir az... soruşa bilərəm. Bəli, buyurun. Azəstən də zəyə, azəstən də sonra birlə ki, cəm xəbər gəlir. Hər ikisi də digərləri başqaları deməkdir. Cəmdə işlənir. Bax, biz azəstən nə vaxt işlədirik? Mən onu bilmirəm. Bax, daha doğrusu testlərdə heç rastımıza çıxmır da. Ona görə ancaq zəyə azəstə olur cəm xəbərlə. Z azərsə harda? Ümumiyyət özünə sonra o hissim gəlir, o heç onları bilirsiniz. Z azərsə harda görəcəksiniz? Z-ni harda görəcəksiniz? Onunla cümlənin qabağında sənə onun haqqında məlumat verir. Bəli. Mütləq şəkildə məlumat verir. Görsən, qabağda deyir ki, Lauranın üçdən nə bilim nəyi var idi. Artıq sənə məlumat verir ki, söhbət nədən gedir, petslərdən söhbət gedir. Bəli. Onun sənin bildiyi şey. Artıq bildiyin. Yəni ki, mən A variantını niyə götürmürəm ki, one which is deyə bilərdim. Yəni, bir dənə söhbət, məsələn, bir dənə pişikdən gedəcək. Sonra azərsədə niyə A variantını götürmədim? Adəm əlmə dedi ki, yəni ki, düzgün də dedi ki, yəni burada qabaqcadan sənə başlanğıcında sənə deyir ki, başlıqda, bax, bax, bunun üç dənə nəyi var, ev heyvanları var. Artıq sən ondan ikinci dəfə onun haqqında danışırsansa müəyyənlik artikli olmalıdır. Artıq burada müəyyənlik artiklini sən mütləq şəkildə gətirib verməlisən. Mən ucu orada biləcəm ki, burada hansı pişikdir, hansı pişikdir, hansı itdir. Yenə də sənin məlumatın var əvvəldən ki, Lauranın biz nələrindən söhbət gedirik, üç dənə yəni ev heyvanlarından söhbət edirik. Yaxşı mı? Əgər bax, bir də görürsünüz ki, vermir, məlumat vermir əvvəldə, əlbəttə ki, sən ona azəst gətirib qoya bilmərsən. Sən cümlənin əvvəlində sən burada görürsən ki, söhbət nədən gedir, nə haqqında danışılır. Artıq burada müəyyənlik olduğuna görə əlbəttə ki, biz azərsin qarşısına nə verəcək? Z artıqlı qoyacaq. Yəni, müəyyənlik olduğuna görə. Mən onu bilirəm, onu başa düşürəm. Yəni, əvvəlcədən məlumatı verilir və bizdən başqalarını, digərlərini soruşanda biz o isimin yerinə Z azəsi işlədirik. Amma azəsin özünü nə zaman işlədirik? Yəni, Z-siz azəsi. Hə, yəni, məlumat olmayan vaxtı. Əvvəlcədən məlumat olmayan vaxtı. Məlumat deyirəm də, məlumat olmayadı. Amma məlumat verirsən, əlbəttə ki, sən ümumiyyətlə artikılda keçmişdik də, artikılda da keçmişdik. Nəsə haqqında ikinci dəfə sənə məlumat verirsə, sən orada müəyyənliyi gətirib qoymalısan, başlı-başına tək qoymamalı deyirsən. Artıq sən burada müəyyənliyi verirsən ki, mən bilirəm, söhbət nələrdən gedir. Ona görə sən gətirib bizə artikılını qoymalısan. Bir dənədən söhbət getdiyinə görə, izdən söhbət getdiyinə görə mən zevan qoydum. Bu bursulardır ki, Məlumət Aydın Məhmədə doğru buyurdu ki, arda, yəni cəmdə söhbət gedib, orada da mən gətirib nə qoysam, Z azəs qoysam, Z azəsdən sonra biz birik gözündən sonra isim gəlməz, hər şey qaydasında da 21-də də düzgün variantımız nə oldu? C variantı oldu. Birində edək. Bax, burada qarışıqdır da, yuxu bu tipillər artıq qarışıqdır. Burada mənə desin. Əfsanə mənimə, buyurun. He spent the night drinking, so it was hardly. Hardly desə, burada eyni götürəcək sonu. Onda zehul da, elə gəlir, z varsa hul götürürük. Hardly-ya da inkar bildirən eyni, c variantı. Ay, sağ ol. Ümumiyyətlə, ikinci tərəfdən baxan kimi, Harley nə istəyir? Harley-dən sonra eyni-eynini törəmələrini istəyir. Düzdür, vizadlı, Harley-də. Baxan kimi mən gətirəm, eyni qoyuram. Bir də ki, burada bilirik ki, Zehul nədir? Yəni ki, son, özündən sonra da ismi gəlib, yəni
burada heç bir yəni səhvlik yoxdur. Yəni hər dəfə də ümumiyyətlə zehulunu görən kimi bunu onsuz da sən gətirə bilmirsən. Amma ikinci tərəfinə baxan kimi ümumiyyətlə sənin deyir ki, yəni hardlayam. Mən burdayamsa sən maçıdır, nonudur, samudur evini gətirə bilmirsən. Eyni-eyni törəmələrini gətirsən rahat bir şəkildə də ki, qısa müddətdə də tapırsan ki, 15-də düzgün variantımız nə oldu? C variantı oldu. Aydın oldu müəllimələr. Bu rahat idi. Rəqayəti durduraq. Vaxtımız da tamam oldu müəllimə.